Turizm sahəsi üzrə həm peşə təhsili almaq, həm də praktiki məşğələlər keçmək. Turizm sahəsində dual təhsil proqramı bu imkanı yaradır. Artıq proqramın əhatə dairəsi də genişləndirilir. Təfərrüatlar əməkdaşımız Nuray Mustafanın süjetində. Turizm sahəsində dual təhsil proqramı sözü gedən sahədə peşə təhsilli kadr hazırlığının gücləndirilməsini nəzərdə tutur. Proqram müddətində ilk bir ayı təhsil müəssisəsində keçirən tələbələr ilkin baza biliklərə yiyələnir. Seçilənlər daha sonra otellərdə təcrübə keçirlər. Ümumilikdə peşə təhsilinə daha çox gənclərimizi biz cəlb etmək istəyirik. Keçən ildə son 3 ilin dinamikasına baxsaq, həm artım olub qəbul sayında, həm də bizim plan yerlərimizdə. Növbəti illərdə də belə olacaq. İndiyə qədər reallaşan belə layihələrdə 60-a yaxın tələbə iştirak edib. Hazırda layihə Bakı və Qəbələdə 2 ixtisas üzrə icra olunur. İşğaldan azad olunmuş ərazilərdə yaradılacaq yaşam məsələləri, eyni zamanda turizm məsələlərində bu tipli kadrlar çox böyük tələblər, çox böyük ehtiyaclar olacaq ki, hesab edirik ki, bu ərazilərdən, bu yerlərdə həmin işlərin çalışması üçün belə proqramlara çox ciddi ehtiyac var, tələb var. Bu bütün həyata keçirilən proyektlərin yalnız bir hissəsidir, bir komponentidir. Buna oxşar, buna bənzər digər proyektlər də həyata keçirilir, təlimlər təşkil olunur. Dual təhsil proqramı çərçivəsində hazırda 8 otellə sıx əməkdaşlıq edir. Proqramın əhatə dairəsinin növbəti illərdə genişləndirilməsi nəzərdə tutulub. Bütün regionları əhatə etməsi planlaşdırılır. Nuray Mustafa, Xalid Əliyev, Mədəniyyət Xəbərləri.